Gəncədəki iki sayrı Birləşmiş Uşaq Xəstəxanasının ikinci pediatriya şöbəsi, eləcə də 36 saylı körpələr evi, uşaq bağçası əsaslı təmirdən sonra istifadəyə verilib. 25 çarpı aylıq şöbə müasir tələblərə uyğunlaşdırılıb. İki saylı Birləşmiş Uşaq Xəstəxanasının ikinci pediatriya şöbəsi 25 çarpı aylıqdır. Şöbə 3 yaşdan yuxarı uşaqlar üçün nəzərdə tutulub. Həkim, sarğı, fizioterapiya, masaj, idman otaqları və konferans zalı yenilənərək yeni avadanlıqlarla təchiz olunub. Yaxın günlərdə uzun müddətdir təmirə dayanan Gəncə Şəhər Abbas Səhət adına bir nömrəli xəstəxana da istifadəyə veriləcək. Xəstəxananın daxilində perinatal mərkəz və infeksion xəstəxana da fəaliyyət göstərir. Təmir və yenidən qurma işləri şəhərin digər tibb ocaqlarında da aparılır. Şəhərdə yeni müstəqil xəstəxanalar, böyük klinikalar açılır. Bu da tədbirə layiq hadisədir. Pullu klinikalardır. Bilirsiniz, bir xəstəxanamız, mərkəzi klinik xəstəxananın Respublika üzrə filialı Gəncədə fəaliyyət göstərir. Yaxşı da işləyir, əhalə yaxşı xidmət edir. Təkcə Gəncə yox, Gəncə Bəsar zonasında yaşayan insanlar üçün. Eyni zamanda, yaxında da bilirsiniz, Türk Medical Center açıldı. O da yeni avadanlıqlar, yüksək səviyyədə avadanlıqlar təhsil olunub. Amma bütün bunlarla yanaşı, əhalinin o kateqoriyadan insanları var ki, onların imkanı yoxdur. Sözsüz ki, dövlətə üst tutur, dövlətin qayğısına ehtiyacı var. Bunu nəzərə alaraq, Abbas Səhət Xəstəxanası hesab edirəm ki, bu kateqoriyadan olan insanlar üçün, vətəndaşlarımız üçün ən vacib bir xəstəxananın fəaliyyət göstərməsi olacaqdır ki, onların problemlərinin öz həllini orada tapacaqdır. İstifadəyə verilən digər bir sosial obyekt isə 36 saylı körpələr evi uşaq bağçasıdır. 2 mərtəbə və 2 korpusdan ibarət olan bağçada 120 uşaq tərbiyə olunacaq. Bağçanın həyətində uşaqların əyləncəsi üçün atraksiyonlar, çardaqlar və fəvvarələr inşa edilib. Son bir ildə şəhərdə ondan artıq körpələr evi uşaq bağçası əsaslı təmir olaraq istifadəyə verilib. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Gəncə.